Həyata keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində 2018-ci il iyulun 3-də Gəncə şəhərində törədilmiş terror aktında iştirakda təqsirləndirilən Əliyev Akif İsmayıloğlu həbs edilib. Qafqaz İnfo APA-ya istinadən xəbər verir ki, Əliyev Akif İslamoğlu 1966-cı ildə anadan olub, Azərbaycan Respublikasının vətəndaşıdır. Bundan başqa 2018-ci il iyulun 10-da Gəncə şəhərində baş vermiş cinayət hadisəsinin aktiv iştirakçıları Əliyev Samir Ceyhunoğlu və Rüstəmov Elman İlhamoğlu həbs edilib. Əliyev Seymur Ceyhunoğlu 1993-cü ildə Gəncə şəhərində anadan olub, Azərbaycan Respublikasının vətəndaşıdır. Həmçinin mətbuata bilə-bilə yalan məlumat yayan daha iki saytın Günün Səsi Info və Tərəf Infonun vəzifəli şəxsləri barəsində Baş Prokurorluqda cinayət işləri başlanmışdır. Gəncə hadisələrində iştirakda şübhəli bilinən 4 şəxs Azərbaycan-Rusiya sərhədini Qusar rayonu ərazisindən, bir nəfər isə Azərbaycan-Gürcüstan sərhədinin Qazax rayonu ərazisindən keçmək istəyərkən saxlanılıblar. İyulun 13-də Azərbaycan Prezidenti İlham Əliyevin hüquq mühafizə orqanları rəhbərlərinin iştirakı ilə keçirilən iclasda qeyd etdiyi kimi, həmin hadisələrin törədilməsində əlaqəsi olan heç kəs məsuliyyətdən kənarda qalmayacaq. Bütün təqsirli şəxslər ədalət məhkəməsi qarşısında cavab verəcək.